Azərbaycan ordusunun ermənilərdən geri aldığı yeni yüksəkliklərin görüntüləri yayılıb. Yeni Sabah xəbər verir ki, əskərlərimiz həmin ərazilərin videosunu çəkərək paylaşıblar. Videoda ermənilərdən qalmış postlar da görünür. Videonu təqdim edirik. Baxın, uşaqlar. Baxın, bax, aldığımız postlardır. Baxın. Baxın, bax, ermənilərin postlardır. Baxın, PKK-lar azada, baxın. Düşürəm aşağı. Salam aleykum. Ona baxın, uşaqlar, PKK-lara baxın. Hamısını qoyub qaçıblar, baxın. Baxın. Canavarlarım, keşfiyyatçı qardaşlarım mənim. Can. Ona bana bax, hamısında mərmi, maşallah mərmilərimizə baxın uşaqlar. Görün hardayıq, yüksəkliklərə baxın. Baxın yüksəkliklərə baxın, görün harda, ucu bucağı yoxdur. Allah ordumuzu qorusun. Bizə düşmənlərdə baxır videonun silinməsini istəyirlər. Sizdən xahişimiz videonu maksimum dərəcədə bəyənin və şərhlərə Qarabağ Azərbaycandır yazın. Ermənistan tərəfi Kəlbəcər rayonu ərazisində mövqelərimizi intensiv atəşə tutub Ermənistan silahlı qüvvələrinin bölmələri Ermənistan-Azərbaycan dövlət sərhədinin Kəlbəcər rayonu sahəsində növbəti dəfə təxribat törədib. İyulun 26-sı saat 03:00 radələrindən başlayaraq Ermənistan silahlı qüvvələrinin bölmələri Basar-Keçər rayonu ərazisindəki müxtəlif istiqamətlərdə yerləşən döyüş mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonu ərazisindəki mövqelərini atıcı silahlar və qumbaratanlardan intensiv atəşə tutub. Azərbaycan ordusunun bu istiqamətdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülür.